Gənclər Həftəsi çərçivəsində Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Gəncə Maarif Evində müasir gənclik Heydər Əliyevin imzası adlı görüş təşkil olunub. Tədbirdə ümummilli liderin gənclər sahəsində gördüyü işlərdən danışılıb. Ulu öndərin siyasətində gənc nəslə böyük önəm verdiyi diqqətə çatdırılıb. Heydər Əliyevin sərəncamı ilə 1997-ci ildən 2 fevral gününün Gənclər Günü kimi qeyd olunmasının buna sübut olduğu vurğulanıb.